Azot və onun birləşmələri. Ətraflı yazılı cavab tələbindən tapşırıqlar. Birinci sual. Ammoniak və karbon dioksiddən ibarət 39 qram qarışıq qalıqsız reaksiya daxil olur. Reaksiyadan alınan karbamidin kütləsini və karbamid molekulunda olan sigma və pi rabitələrin sayını hesablayın. Əvvəlcə ammoniak və karbon dioksid arasındakı reaksiyanı yazırıq. NH3 üzərinə gəlirik CO2. Buradan alınır karbamid. CO, NH2, 2. Bir də su əmrə gəlir. H2O. Deməli, əmsallaşdırırıq. Ammoniak 2 yazırıq. Onda qalanlara uyğun gəlir. Doğru, düzgündür. Deməli, ammoniak və karbon dioksiddən ibarət 39 qram qarışıq. Deməli, ammoniak və karbon dioksid ikisi birlikdə 39 qramdır. 39. İndi altdan da özlərin, kütlələrin toplamalıyıq. Deməli, ammoniak 17-dir. Əmsalında 2 vuranda eləyəcək 34. Üstə gəl. CO2-də 44. Bu da eləyəcək 78. Deməli, öz kütlələrin cəmdə 78-dir. İndi bizdən nəyə soruşur? Reaksiyadan alınan karbamidin kütləsini, karbamid üzərinə 2-iz. Altdan karbamidin emirini yazaq. Karbon 12, oksijen 16, eləyəcək 28, üzərinə də NH2 olacaq 14 ilə 2, 16, 2-yə də vuranda 32, cəmid olacaq 60. Demək, karbamidin emiri 60-dır. Hə, indi buradan x tapırıq, 78-ə 60-dırsa, 39-a 2-iz, x də bərabər olacaq 30-a. Demək, 30 qram karbamid alınır. Deməli, birinci sualın cavabı 30-dur. Birinci 30. Sonra nəyi soruşur? Karbamid molekulunda olan sigma, ikinci sigmanı və pi, üçüncü də pi-ni. Karbamidin molekulun rabitələrlə açıq şəkildə göstərək. Deməli, CO, NH2 necə yazılır? Karbon, 2 qatlı oksijen, azot, azot, 2 azot var, 4 dənə hidrogen, hərəsinə 2 hidrogen. Bu şəkildə. İndi burada neçə sigma rabitə var? Sigmaların üstündən xətt çəkəcəm. Deməli, 2 qatın 1-i, sonra 2, 3, 4, 5, 6, 7. Təşkilat rabitələr hamısı sigmadır. 2 qatında 1-i sigma, 1-i pi-dir. Deməli, 7 dənə sigma rabitə var. İkincinin cavabı olacaq 7. Bəs üçüncü pi rabitə neçədir? Pi rabitədə 2 qatın digəri, yəni 1 dənə. Üçüncünün cavabı da 1 olacaq. Keçək növbəti suala. Deyir, reaksiyasından alınan qazın formulunu yazın. Deməli, reaksiyanı bir dənə tamamlayaq. NH4 xlor üzərinə natrium hidroksid gələndə buradan natrium xlorid. Bir də NH4OH alınır. NH4OH da damsızdır. Parçalanır ammoniaka və suya. H2O-ya. Deməli, reaksiya tam olaraq belədir və əmsalada ehtiyac yoxdur. Deyir, alınan qazın formulunu. Buradan hansı qaz əmələ gəldi? Ammoniak qazı oxla göstərəm. NH3. Deməli, bizim birinci sualımızın cavabı olacaq NH3 formulunu deyir. Sonra onun molekulunda olan hibrid orbitalların sayını. Hibrid orbitalların sayı biz bilirik ki, NH3-də ammoniakda, deməli, azot, SP3 hibridləşməyə malikdir. SP3-dən nə hibrid çıxır? S-dən P-nin sayının cəmi qədər 4 dənə hibrid çıxır. Deməli, hibrid orbitalların sayı ikinci olacaq 4. Və onun və molekulunda kimyəvi rabitənin yaranmasında iştirak edən hibrid orbitalların sayı. Hə, deməli, ümumilikdə 4 dənə hibrid orbital var. O 4 hibrid orbitalın 3 dənəsi rabitə əmələ gəlmədə iştirak edir. Çünki 3 dənəsi 3 rabitəsi var. Azotdan 3 rabitə çıxır. Onda 3 rabitə əmələ gəlmədə iştirak olunub. Onda rabitə əmələ gəlmədə yaranmasında iştirak edən hibrid orbitalların sayı deyəndə üçüncüyə biz elə 3 götürərik cavab olaraq. Növbəti suala keçək. Üçüncü sualda deməli bizə deyir ki, x vəziyyətin formulunu yazın və 11,2 litr x-dən neçə molzet alındığını hesablayın. Əvvəlcə reaksiyaları birinə tamamlayaq. NH4, NO2, ammonium nitrit nəyə parçalanır? N2-yə, bir də H2O-ya. Sonra NH4, NO3, ammonium nitratın üzərinə kalium OH gələndə buradan alınır kalium nitrat, kalium NO3. Bayaqçı kimi NH4OH ilə birləşir və ammoniak və su əmrə gəlir. Ammoniak qazı. Deməli, burada elə Z qazı görür ki, reaksiyada Z deməli ammoniakdır. Z olacaq ammoniak.
İndi bəs x-lə y nə olar? Y baxırıq ki, biz indi bir dənə baxaq bunların verdiyi reaksiya. Y hər ikisində iştirak eləyir. Birinci reaksiyada da, ikinci reaksiyada da. Biz öz reaksiyalarımıza baxırıq, eyni ortaq maddələr hansılardır? Hansı maddədir? Deməli, su. Deməli, H2O Y-dir. Burada da var, bu reaksiyada da var. H2O Y-dirsə, N2-də X olacaq birinci reaksiyada. Onda burada da Z-dir, Y-dir. Hər birini artıq tanıdıq. Deyir, X və Z-in formulunu yazın. Birinci yazarıq ki, biz burada X və Z-in X oldu N2. Aha, N2. Z də NH3. Deməli, N2 bir də NH3. Cavabı belə yazarıq. Sonra ikincidə nəyi soruşur? Deyir, 11,2 litr X-dən neçə mol Z alındığını hesablayın. X-dən Z alındığını. Yəni, N2-dən NH3 alındığı. N2-dən NH3 necə alınır? N2 üzərinə gəlir H2 alınır NH3. Əmsallaşdırırıq. Deməli, 11,2 litr N2-dən, yəni X-dən. Öz deyilmə 2,4-dür. Neçə mol Z alınmalı? Z də dedik, ammoniakdır. Elə Z mol yazıram, məhz olaraq. Altdan da 2 mol. Buradan da Z bərabər olacaq 1 mola. Deməli, ikinci cavabı da olacaq 1. Növbət suala keçək. Dördüncü sualda deyir, qrafikdə ammoniakın ortofosfat turşusu ilə reaksiyasında maddələrin kütləsinin zamandan asılılığı verilmişdir. Baş verən reaksiyanın təliyini yazın və əmsallaşdırın və anı hesablayın. Deməli, biz burada baxırıq ki, reaksiyaya girən maddələr yuxarıdan aşağı gələnlərdir. İki maddə daxil olur, bir maddə də alınır və ammoniakın ortofosfat turşusu ilə reaksiyasından söhbət gedir burada. Deməli, ammoniak ortofosfat turşusu ilə 3 formada reaksiya girir. Ammonium hidroortofosfat alına bilər, ammonium dihidroortofosfat alına bilər, bir də ammonium ortofosfat alına bilər. İndi bir dənə baxırıq. Görürük ki, burada reaksiya daxil olan maddələr ammoniakdır, bir də ortofosfat turşusudur. Hansının kütləsi çoxdur? Ammoniakla ortofosfat turşusu. Qeyd eləyək, MR NH3 17-dir. MR ortofosfat H3PO4-də 98-dir. Hansı daha çox kütləyə malikdir? Ortofosfat. Deməli, bu birinci və bu xətt, uzun xətt ortofosfatında. Yəni H3PO4-dür. Ona 49-dan 32-yə gələn digər xətt isə ammoniakın olacaq. NH3-ün. Görək, nə qədər ammoniak reaksiyaya giribdir? Ammoniak 49-dan 32-ni çıxanda yazırıq ki, 49 çıxılsın 32, bərabər də 17 qram NH3 daxil oldu, reaksiyaya daxil oldu. Və tam olaraq 49-dan 0-a düşüb orta fosfat. Deməli, 49 qram H3PO4 yəni reaksiyaya girib. Reaksiyaya girən ammoniak və H3PO4-ün artıq miqdarlarını bildik. Miqdarlarını bildiksə, 17 qram NH3 neçə mol deməkdir? Elə 17 qram 1 mol deməkdir. Deməli, 1 mol bizim NH3-ümüz var. Və 49 qram H3PO4 neçə mol deməkdir? Normalda 98 deyil, deməli 98 qram 1 moldursa, 49 qramda 0,5 moldur. 0,5 molda H3PO4-ümüz var. Deməli, 1-in 0,5-ə nisbət şəklində yazsaq, tam ədədə çevirsək, hər iki tərəfi 2-yə vursaq, 2 bölünsün 1 nisbət deməkdir bu. Yəni, bu o deməkdir ki, 2 mol ammoniak, 1 mol ortofosfat turşusu reaksiyaya girəcək. Yəni, axı, 3 cür reaksiya gedə bilər. Biz ona görə bunların mollarını bilməliyik. Yəni, bu uyğun olaraq qramları mola çevirdik və nisbətdəki rəqəmləri də tam ədədə çevirdik. Oldu 2-nin 1-ə nisbəti. Deməli, 2 mol NH3, 2 NH3, üstə gəl bir dənə H3PO4 reaksiyadan nə alınar? Əgər 2 mol ammoniak reaksiyaya girirsə, onda ammonium ionunun 2 olacaq. Yəni, NH4 indeksində 2 olmalıdır. Onda HPO4 alınır. Deməli, ammonium hidroortofosfat. Amma bir ammoniak olsaydı, bir dənə NH4 olardı, H2 olardı. 3 ammoniak olsaydı, NH4 indeksində 3, PO4 olardı. Artıq H olmazdı. Çünki 3 hidrogen 3-ü də ammonium ionunda əvəz olardı. Deməli, belə, reaksiyamız tam olaraq budur. Artıq əmsal da var. İndi bizdən nəyi soruşur? Reaksiyanın tənliyini yazın. Bu, birinci sualın cavabıdır. Birinci sualın cavabı, yəni bu reaksiyaydı. İkincidə nə istəyir bizdən? Və A-nı hesablayın. A da alınan məhsuldur.
alınan məhsul. Onda bunların qiymətlərini bir dənə qoyaq. Amoniak dedik 17 qramdır. 17. Özü də artıq 2 mol da axı. Nə molla da deyə bilərik. Üstünə yazaraq 1 mol. Elə 17 yazmayaq. Dedik axı 1 mol amoniak var. 1 mol özü də 2 mol. Eyni orta fosfat turşusu 0,5 mol. Özü 1 mol. Yəni 2 dəfə azdır. Hər ikisi görürük ki 2 dəfə azalıb. Onda amonium hidroortofosfatında A burada kütlədir, qramı. A yazsaq, geri altdan özünün emerini qeyd edək. Özünün də emeri bir dən burada hesablayaq. NH4, 18-dir, 2-yə vuranda 36. H3PO4, 98-sə HPO4, 96-dır. Bu deləyəcək 100, 120, 132. Belə, altdan da 132. Buradan da A nəyə bərabər olar? Tənasib istər buna görə, istər digərinə görə qursa, A-da 132-nin yarısı 2 dəfə az olacaq da. Yəni, 66 olacaq. Deməli, ikincinin cavabı da 66-dır. Birinci bu reaksiya tənliyi idi. İkincinin də cavabı A-nı soruşurdu, o da 66-dır. Növbət suala keçək. Beşinci sual. Mis 2 oksidin amoniakla reaksiya tənliyini yazın. Birinci bizdən, deməli birinci. Mis 2 oksidin, misonun amoniakla olan reaksiyasının tənliyini istəyir də. Deməli, buradan alınır mis, N2, bir də H2O. Aha, reaksiya belədir. Əmsallaşdıraq. Birinci deyir yazın. Sonra deyir əmsallaş, ayrı-ayrıdır. Bu birinci. İkincinin cavabı, indi bunu əmsallı şəkildə yazmalıq. Yəni ayrı-ayrı istəyir. Çox vaxtda deyir, yazın və əmsallaşdırın, ikisini birlikdə istəyirəm. Bu dəfə ayrı-ayrı istəyir. Hə, indi bunu əmsallaşdırsaq, mis 2-dən, müsbət 2-dən 0-a keçib, yəni mis 2 elektron qəbul edibdir. Azot da mənfi 3-dən 0-a keçib, 3 elektron veribdir, amma 2 azot var, 6 elektron. Deməli, 2, 6, 1, 3, 3, 1. 3, 1, 1 də N2-yə yazarıq, yəni yazmırıq. Onda bura 1, 2 düşəcək. 6 hidrogen var, burada 3 düşür. Düzəlir. Deməli, əmsallaşdırdıq. Bu da ikinci cavabı idi. Sonra deyir, 1,5 mol mis 2 oksidin. İndi elə bu reaksiyanın üzərində işləyək. 1,5 mol mis 2 oksid özü 3 moldur. Amoniak letam reaksiyasından alınan maddələrin ümumi mol sayını hesablayın. Alınan maddələrin ümumi mol sayını. 3 maddənin 3-ünün də ümumi mol sayını istəyir. 2. Altdan da əmsalların cəmi 3, 1, 3 eləyəcək 7. X də bərabər olacaq. Əlbəttə ki, 7-ni 2-yə böləcək. Eləyəcək 3 tam 10-da 5. Deməli, cavablarımız budur. Birinci reaksiya tənliyi, sonra əmsallaşdırılmış formada reaksiya tənliyi, sonra da 3 tam 10-da 5. Bu da 3-cü cavabıdır. 6-cı suala baxaq. X maddəsini reaksiyanı birdən tamamlayaq. NH4 2 xrom 2 O7 amoni bir xromatdır. Parçalanır. Xrom 2 O3 N2 bir də H2O. Yəni buradan alınan X və Y biri N2 biri H2O-dur. Hələ ki bilmirik hansı hansıdır. Deyir, X maddəsi atomla birləşmə reaksiyasına daxil olur. Hə, deməli bu N2 olacaq. Çünki X maddəsi əgər H2O olsaydı natriumdan H2O əvəz etmə reaksiyasına girir. Buradan alınır natrium OH, üstə gəl H2. Deməli, X maddəsi H2O deyil. Onda X maddəsi N2-dir. Bunu bildik. İndi deyir, X maddəsinin kimyəvi formulunu yazın. Formulunu istəyir bizdən. Formulu birinci cavab olaraq biz nə yazarıq? Burada 6-cı sualda birinci cavab yazarıq ki, elə N2. Formulu N2-dir. Sonra və 2 mol Y-in alınması üçün neçə mol duzun parçalandığını hesablayın. Y-də H2-dür. Bunu da bildik. Y-də budur. İndi bir dənə reaksiyanı əmsallaşdıraq. Sol tərəfdə xromlar, azotlar bərabərdir. Amma hidrogen 8-dir. Bura bir 4 yazsa, bu da 8 olar. Oksigen də 7, 7 düzəlir. Hə, indi deyir, 2 mol Y-in alınması üçün Y-də H2-dür. Onu silirəm, Y-də yazıram 2 mol. Altdan da 4 mol. Neçə mol duzun parçalandığını hesablayın. Məhsulda A mol yazıram, altdan da özü 1 mol. A da bərabərdir. 1-i vururuq 2-yə, bölürük 4-ə. Bu da eləyəcək 0,5. Belə. Deməli, ikinci cavabı da olacaq 0,5. Növbət suala keçək. Azot və amoniakdan ibarət 112 litr qaz qarışığı içərisində artıq miqdarda H2O olan
nahuldan keçirilir. Deməli, azot N2 və NH3. Ümumilikdə 112 litrdir. Artıq miqdarda H-xlor olan məhluldan keçiriləndə biz bilirik ki, H-xlor N2 ilə reaksiya girməz. Yəni N2 üstə gəl H-xlor reaksiya getmir. Amma NH3 ilə girir. NH3 üstə gəl H-xlor alınır NH4 xlor, yəni ammonium xlorid. Deyir, bu zaman qabın kütləsi 34 qram artır. Bu zaman qabın kütləsi 34 qram artır. İlkin qaz qarşında olan ammoniakın həcmini və azotun kütləsini hesablayın. İndi artıq miqdarda H-xlor olan məhuldan keçiriləndə qabda onsuz H-xlor var idi. H-xlor nə ilə reaksiya girir dedik? Ammoniakla. Yəni qabın kütləsi 34 qram artır. O demək ki, burada ilə ammoniakın kütləsi 34 qramdır. Deməli 34 qram ammoniak var. Özdə 17 qram demiri. İndi bizdə nəyi soruşur? İlkin qaz qarşında olan ammoniakın həcmini. Birinci deyərik ki, normalda ammoniakın emiri 17-dir. 17 qram 1 moldursa, 34 qramda eləyəcək 2 mol. 2 molda neçə litrdir? 44,8 litr. Bu qədər bizim ammoniakımız var. Yəni, biz birinci sualın cavabı olaraq, birinci sual deyərik ki, 44,8 litrdir. Çünki 2 mol ammoniak vardır. 34 qram 2 mol eləyir. Sonra ilkin qaz qarşında olan ammoniakın həcmini bunu tapdıq və azotun kütləsini hesablayın. İndi əgər 44,8 heç bu reaksiya ehtiyac yoxdur. Yəni, alınan məhsul soruşmur bizdən. Bu, qarşımıza bir dənə baxaq. Dedik, 44,8 litr NH3 var. NH3-ün üzərinə yazırıq. 44,8. Axı, ümumilikdə 112 litr idi qaz qarşığı. 112-dən də 44,8-ini çıxırıq. Bu da eləyəcək. Yəni, 2 molunu çıxırıq. 5 molda 112. 5 moldan 2 molunu çıxırıq. 3 mol. Yəni, 67,2 litr. 112-dən 44,8-in çıxanda 67,2 litr eləyir. Deməli, ikincinin də cavabı olacaq. Azotun kütləsini deyir. Onu da hələ qrama çevirəcək, hələ tələsmək. Deməli, bir dənə buranı siləyək. Dedik, 67,2 litr N2 var. Yəni, neçə mol eləyir 22,4-də böləndə? 3 mol. 3 mol N2 var. 3 mol N2-də neçə qram deməkdir? 3-ü vururuq N2-nin emirinə. N14-dürsə, N2-də 28-dir. 3-də 28-ə vuranda eləyəcək 84. İkincinin cavabı da olacaq 84. Deməli, birincinin cavabı 44,8, ikinci 84. 8-ci sual. Mis 2 nitrat və gümüş 1 nitratdan ibarət qarışığın tam termiki parçalanmasından 5 mol bəsit maddə və 6 mol mürəkkəb maddə alınmışdır. İlkin qarışıqda gümüş 1 nitratın mol sayını, parçalanmadan alınan metal oksidin mol sayını və qaz qarışığının litrlə həcmini hesablayın. Deməli, birinci nə edirik biz? Hər iki reaksiyanı yazırıq. Mis 2 nitratı da, gümüş 1 nitratı da parçalayırıq. Deməli, mis NO3, 2 nəyə parçalanır? Miso NO2 O2. Bir də gümüş 1 nitrat. Gümüş NO3 nəyə parçalanır? Gümüş NO2 O2. Əmsallaşdırırıq. Digərini əmsallaşdırsaq. Aha, düzəldi. İndi bizə deyir ki, parçalanmasına 5 mol bəsit maddə alınıb. Bəsit maddələr hansılardır? Oksigendir, hər iki reaksiyada var. Bir də ikinci reaksiyada gümüş var. Bir də deyir ki, 6 mol mürəkkəb maddə alınmışdır. O da miso, NO2-dir. Hər iki reaksiyada var NO2. İndi biz nə edirik? Yəni, hər iki reaksiyadan nəsə maddələr veribsə, ümumi sayıların, mol sayıların ya həcmi veribsə, biz reaksiyanın birin, əmsalların x-ə vurmaqla ifadə edirik. 2x, 2x, 4x, əmsallarını x-ə vuran, bu da 2x. Digər reaksiyanda y-lərini ifadə edir. Sistem tənliyə gətirəcək, yəni. 2y, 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 bu da y. İndi bizə deyir ki, 5 mol bəsit maddə alınır. Bəsit maddələr hansılardır? Bəsit maddələrin üstündəki x-i, y-i dairələyəcəm. Oksigendir, oldu 2x. Gümüşdür, 2y. Bir də oksigendir, y. Yəni, yazarıq ki, 2x, üstə gəl 2y, üstə gəl y, yəni bu da nə deməkdir? 3y, elə onu da bunu silirəm. x üstə gəl 3y, bərabərdir 5-ə. İndi mürəkkəb maddədir. Mürəkkəb maddələrdə, deməli, qara ilə dairə eləyirəm. Yerdə qalanlar da mürəkkəbdə, elə 2x, 4x, 2y, bunların cəmi.
2x, 4x, elə bu arada 6x eləyir. Nəzərə 6x, üstə gəl, digəri də 2y. Bunların da cəmi mürəkkəb maddələrin 6m oldu. Bu arada bu reaksiyanı, bu tənliyi ixtisar aparaq hər tərəfin 2-yə. Deməli, olacaq 2-yə böləndə 3x, üstə gəl, y, bərabərdir 3-ə. Onda mən üstdəki tənliyi, bunu da yazaram aşağı. Yəni, 2x üstə gəl, 3y də bərabərdir 5-ə. Yəni, bu ikisi arasında sistem tənlikdir. İndi nə edək? Əvəzləmə üsulu ilə də yazmaq olar. Tənliyin birini 3-ə vurmaqla da tərəf-tərəfə çıxaraq. Aşağıdakı tənliyi, daha doğrusu, yuxarıdakı tənliyi 3-ə vuraq. Fərqi yoxdur onsuda. Yuxarıdakı tənliyi 3-ə vursaq, 3x-i 3-ə vuranda, yəni yazıram 3-ə vuraq. 3-ə vuranda olacaq 9x, üstə gəl 3y, bərabərdir 9-a. Aşağıdakı tənliyi olduğu kimi qalır. 2x üstə gəl 3y, bərabərdir 5-ə. Tərəf-tərəfə çıxsaq, 3y-lər gedər. 9x-dən bir dənə x-i çıxanda 8x qalar. 9-dan da 5-in çıxanda 4 qalar. X də bərabərdir 0,5-ə. X-i 0,5 tapdıq. İndi qoyaq yerinə, tənliyin birini də qoyuruq yerinə, y-i tapıraq. Məsəl üçün, hansı tənlikdə? Elə bu tənlikdə qoyaq, qırmızı ilə qoydum. Onda x 0,5-dirsə, yazıram 0,5, üstə gəl 3y, bərabərdir 5-ə. 3y bərabərdir 5-dən 0,5-in çıxanda 4,5, y də bərabərdir 1,5-ə. Belə, x ilə y-imizin qiymətini tapdıq. Görək, nə istəyirlər bizdən. Deyir, ilkin qarışıqda gümüş bir nitratım olsaydı, aha, birincin cavabı nə olacaq? Baxaq gümüş bir nitrata. Gümüş bir nitratın üzərində nə yazılıb? 2y. Gümüş enolüsünün üzərində 2y. 2y qədər gümüş enolüsü parçalanıbdır. Onda y-in qiyməti neçədir? 1,5. 2y də nəyə bərabər olar? 2 vurulsun 1,5-ə, yəni 3-ə. Demək, 3 mol gümüş enolüsü parçalanıbdır. Hə, indi bizim cavabımız birinci olacaq 3 mol. Neçə moldur? 3 mol. Sonra, deyir, parçalanmadan alınan metal oksidinin mol sayını. Parçalanmadan alınan metal oksidi hansıdır? Aha, baxırıq ki, deməli, mis odur. Başqa metal oksidi varmı? Xeyr. Mis odur neçədir? 2x-dir. Qoyaq yerinə. 2x. 2x bərabərdir. X-in qiyməti 0,5-dir. 2 vurulsun 0,5. O da bərabərdir 1-ə. Deməli, ikinci cavab olacaq 1. Bir də parçalanmadan alınan metal, onu dedikdə, hə, və qaz qarışığının litrlə həcmini hesablayın. Baxaq, görək qaz qarışığına. Qaz qarışıqları nə var burada? Qaz qarışığı həm NO2 var qaz olaraq, həm də O2 var, həm də hər iki reaksiyada var. Onu da ümumilikdə toplayaq. Deməli, 4x bundadır, yuxarıda 2y, aşağıda NO2, x yuxarıda oksigen, y aşağıda oksigen. Ümumi x-ləri toplasaq 5x, y-ləri toplasaq 3y, 5x üstə gəl 3y qədər qaz qarışığı əmələ gəlib. 5x, 3y, yazaq bir dənə. Deməli, 5x üstə gəl 3y, qoyaq yerinə. 5-i vururuq x-in qiymətinə 0,5-ə, eləyəcək 2,5, üstə gəl 3-ü də vuraq y-ə 1,5-ə. O da eləyəcək 4,5, cəmi də eləyəcək 7. Deməli, 7 mol eləyir, 7 mol. Aha, indi bizə nə deyirdi? Qarşı litrlə, hə, indi litrə çevirəcəyik. Deməli, bu molla 7 moldur. 7-ni də vururuq 22,4-ə, bu da eləyəcək 7-ni 22,4-ə vuranda. Deməli, 156,8 eləyir. 156,8. Üçüncün cavabda 156,8 olar. Keçək 9-cu suala. Kalsium nitridin az miqdar su ilə reaksiyası zamanı bərk maddənin kütləsi 37 qram artmışdır. Reaksiyanı bir dənə yazaq. Kalsium nitrit, kalsium 3, N2 üzərinə su gələndə buradan alınır kalsium OH2, bir də NH3. Hə, indi bərk maddənin kütləsi 37 qram artmışdır. Bərk maddələr hansılardır? Budur kalsium nitrit, bir də kalsium hidroksid. Görək, bizdə nə qədər artma var? Bir dənə emirlərini hesablayaq. Kalsium 3, N2-nin emiri, deməli, kalsium 40-dır, 3-ə vuranda eləyəcək 120, üzərinə də N2 28, yəni 148. 148. Kalsium OH2-nin emiri 74-dür. Bərk maddənin kütləsi
Ha, əmsallaşdırmamışıq deyirəm, axı burada azalma olur. Bu niyə artmışdı deyir. Biz əmsallaşdırmamışıq hələ. Deməli, bura bir 3 yazarıq. 3 yazarıq. Azot 2-dir. Amoniaka bir 2 yazsaq. Hidrogen 6, 6, 12. Bura 6 yazsaq 12 olar. Oksigen 6, 6. Düzəldi. Aha, indi altdan nə yazmışdıq birinci? 123-28, 148. Demək, 148 budur. Yenə əmsalı yoxdur. Amma kalsium hidroksid dəyişəcək. Artıq 3 vur 74 yazarıq. Demək, 74-ü də 3-ə vursaq. 73-ə 210, üstə də 12, 222. İndi görək 222-dən çıxaq 148-in. Görək nə qədər arasında fərq var. Deməli, 52 oradan qalır, 22-də buradan. 74. 74 qram aralarında fərq var. Hə, indi belə bir tənasib quracaq. Bu da, bunlar deyir 37 qram artmışdır. Bizdə də 74 qram artmışdır. Artmışdır. Hə, indi deyir reaksiyadan alınan qazın həcmini. Alınan qazımıza bir dənə baxaq. Həcmi. Amoniakın bir dənə litrlə aşağıdan qeyd edilir. 2 mol amoniak neçə litrdir? 44,18 litr. Tənasib quruq ki, bizdə 74 qram artım olanda bizdə amoniak 44,18 litr alınırdı. Bəs 37 qram artım olsa nə qədər alınır? X. X də bərabərdir. 22 tam, 10-da 4-də. Deməli, reaksiyadan alınan qazın həcmi, yəni amoniak soruşurdu da, bu olacaq 22 tam, 10-da 4. Birinci sualın cavabıdır. Və reaksiya daxil olan suyun mol sayına. Daxil olan suyun mol sayına. Yenə tənasib quruq deyirik. Bizdə 74 qram artanda suyun mol sayı 6 mol idi. Özümüzün olanlarımızdan danışırıq ki, bizdə 74 qram arasında fərq var. Bu qədər artmışdı. 6 molda su reaksiyaya girmişdi. 6 mol. Bəs 37 qram artsa neçə mol su reaksiyaya girər? Y. Y də bərabərdir. 2 dəfə az eləyəcək. Bu da 3 mol. Demək, ikinci cavabı da olacaq 3. 10-cu suala baxaq. Azot dioksidin kalium hidroksid məhlulu ilə reaksiyasından azot dioksid, yəni NO2, kalium hidroksid, yəni kalium OH. Burdan nə alınır? Burdan iki cür duz əmələ gələcək. Kalium nitrat, kalium NO3, yəni kalium nitrit, yəni kalium NO2, bir də H2O. H2O. Aha. İndi bizə əmsallaşdıraq bir dənə. 2 yazsaq, 4, 5. Kalium 2 olduğuna görə burada 2 yazırıq. 6, 6 düzəldi. Hə, indi bizə deyir ki, məhlulun reaksiyasına 46,5 qram duzlar qarşı almışdır. Aha, axı, iki cür duz əmələ gəlir. Ümumilikdə bizə deyir ki, 46 tam 10,5 qramdır. İndi bunların gələk emirlərini qeyd edək. Deməli, emir, kalium NO3. Bu emiri yadımda əzbər qalıb, 111-dir. Bir də emir, kalium NO2. Bu da bərabərdir. 16-sın çıxsaq 95 eləyər bu da. 111 verir. Hə, deməli 95-də budur. Onda bunların duzların cəmin yazaq aşağıdan. Yəni 111 üstə gəl 95. 111 ilə 95-də eləyəcək 206. Yəni aşağıdan bunu da silərəm. Ümumilikdə 206 qramdır var. Hə, indi nəyi soruşur? Reaksiya daxil olan azot dioksidin həcmini, üstünə yazarım x litr, altdan özdə 2 molduysa 44-dən bunda 8 litrdir. Tənasib quyruq. Deməli, 206, 46,5. Hesablanma səhvimiz görəsən olmadı ki, bir dənə kalkulyatorda bir dənə bunu hesablayaq görək. (46.5)-ə. Bölürəm 206-ya. Hə, nəsə hesablama səhvimiz oldu. Bir dənə baxım, kalium nitratın emiri 111 verirmi? 39, üstə gəl 14, üstə gəl 48. 111 deyilir, 101-imiş. 111 səhv yadına qal. Deməli, onda bu 101-dir. Aha. Onda bu da 95 yox, 85 olacaq. Onda bunların cəmi də 206 yox, 196 olar. 196. İndi bir dənə hesablayaq. 44,8-i vururuq 46,5-ə. Bölürük 196-ya. Yenə nəyisə səhv edəm. Bir dəqiqə.
Kalium nitratından D2 saxlayaq. Suda gəl 32, 85, üstündə də 101. 85-in üstünə 101 gələndə 186 edir. Belə bayaq da səhv elədim. Deməli 186. Hə, indi alınacaq bir dəfə 44.8-i vururuq 46.5-ə bölürük 186. Bunların hesablamaları çox yorucudur. Bu sualların hesablama tələb edir hamısı. Deməli x-də tapdıq 11.2. Deməli bizim reaksiyaya daxil olan azot dioksidin həcmi olur 11.2. Bu birincinin cavabı. 11.2. Və neçə qram kalium nitrat alındığını hesablayın. Nə kalium nitratın özü? Hə, indi belə deyək də. Kalium nitrat axı özün emeri 101-dir. Deyirik ki, qarışıq belə tənasüb quracaq. Qarışıq özü özlərinin cəmi 186 olanda, aşağıdan 186 yazmış axı. Onun içində yəni 101 qram kalium nitrat var. 186 qram qarışığın içində 101 qram kalium nitrat var. Bəs 46 tam 10.5-in içində neçə qram kalium nitrat olar? Y. Y-də bərabərdir. Bunu hesablayaq. 46.5-i vururuq 101-ə. Bölürük 186-ya. Bu da eləyəcək. Deməli, 25 tam %25. Deməli, Y-də bərabər olacaq. Aşağıdan qeyd edək, yeri yoxdur. Y-də bərabərdir 25 tam %25-ə. Bu da ikinci cavabıdır.